Azerbaycan Müzaffer Ordusu öz tarihi missiyasını yerine getirdi. Ermənistanı məğlub etdi. Ermənistan ordusu demək olar ki, yoxdur, məhv edilib. Və bundan sonra əgər erməni faşizmi bir daha baş qaldırsa, nəticə də eyni olacaq. Yenə Azərbaycan dəmir yumruğu onların belini qıracaq. Mənim bir canım var, əsgərəm bu millətə. Düşmənlə qoy vurulsun, qaranlığa zilmətə. Bu gün üstən edirəm, rəzilliyə möhlətə. Gözlərindən süzülən bir işıq fınırdı, yaşasın milli ordu. Kimsi bilər tarixin özünü yazan milləti ayaq altına düşmən başı öz başına yazan milləti Allah quşda uçun çare daşlarım işğaldan azaddır torpağım daşım Qarabağın sən bir qadasın Adını yazdı tarihe ihtiyam. Öz çıxışımı məşhur kəlamla yekunlaşdırmaq istərdim. Hər kəs bilir ki, Ermənistan rəhbərliyi biri bundan əvvəl demişdir ki, Qarabağ Ermənistandır və nöqtə. Mən isə demişdim ki, Qarabağ Azərbaycandır. Bugün bütün dünya görür ki, Qarabağ Azərbaycandır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Türkiyə-Azərbaycan dostluq qardaşlığı, yaşasın Azərbaycan əsgəri.